дорогой мама, мы к вам пришли домой, в гости, с теплом, с любовью. Мы пришли, наши, ваши, традиционная музыка, сладкая, шакер, пахлава. Мы пришли забрать вашу дочь. Salam dostlar, deyilənə görə videodakı qız evi ermənilərdir. Rusiyada yaşayan azərbaycanlı oğlan erməni qızı ilə evlənib. Videonu axıra qədər izləyin və mənə çox böyük dəstək olmaq üçün videonu əvvəlcədən bəyənin zəhmət olmasa. Çox önəmli bir məsələni diqqətinizə çatdırım. Biz Çindən və Koreyadan çox ucuz qiymətə 0 km və ikinci əl avtomobillər, motosikletlər gətiririk. Hətta Çindən ağır texnika, kənd təsərrüfatı texnikalarını da və istədiyiniz inşaat mallarını da topdan qiymətinə gətirə bilərik. Rusiyaya da çatdırılma eləyirik. İnanın ki, qiymətlər barədə məmnun qalacaqsınız. Sadəcə aşağıdakı WhatsApp nömrəmlə əlaqə saxlamağınız kifayət eləyir. Bəzi adamlar olur, deyirlər ki, Rusiyada düşmənçilik yoxdur, orada azərbaycanlılar ermənilərlə yiyib içirlər, alış-veriş edirlər, evlənirlər. Məncə, ermənilərlə canciyərlik eləyənlər getsinlər, qanlarını yoxlatdırsınlar. Nə məcburdur? Rusiyada məyər başqa alış-veriş eləyəcək ya da evləniləcək başqa millət ya da öz soydaşımız yoxdur? İndi yenə biri çıxıb deyəcək ki, sevginin, məhəbbətin milliyyəti yoxdur. Bu boş adamlar xahiş edirəm ki, videonun altında şərh yazıb sülh quşluğu eləməsinlər. Sizi inandırıram ki, dünyanın sonuna qədər ermənilərlə sülh olmayacaq. Ola bilər, dövlətlər arası sülh olsun, amma xalqlar arasında nifrət daim olacaq. Çox təəssüf ki, bizim xalqımız unutqandır, amma ermənilər unutqan deyillər. Tarix boyu da belə olub. Soyqırmada məruz qalmışıq, amma sonra sovet vaxtı bizimkilər ermənilərlə qız verib qız alıblar. Sovet dağıldı, 1-ci Qarabağ müharibəsi və yenə soyqırma məruz qaldıq. Ən böyüyü elə Xocalı. Bundan sonra da gedib erməni ilə bir yastığa baş qoyacaq azərbaycanlının namusuna tüpürüm. İndi bu bəyoğlan hardasa azərbaycanlıların arasında oturanda başqa bir azərbaycanlı söhbət arası əsəbləşib ermənilərin sortunu, zadını söysə, bu nə tər cavab verəcək? Bütün Azərbaycan xalqı erməniləri söyür. Bu adam bütün bunlara necə tab gətirəcək? Elə deyirəm, sanki bu çox qeyrətli birisidir, tab gətirəcək filan. Artıq alıb boynuna. Bu erməni ilə ailə quraraq artıq namusunu itirib. Bunun uşağı doğulanda da olacaq erməni balası. Neysə, nə pox yer yesin, elə Rusiyada qalsın. Azərbaycana ayaq basmasınlar. Hələ oğlan evinin kişi və qadınlarına baxın. Elə fəxirdən gediblər ki, qız qapısına elə bil, nə bilim, Nə deyim valla, bunlar Azərbaycana buraxılmamalıdır. Üzdən iraq olmaq üçün qız kimi burcudub TikTokda canlı yayım açmağa gərək yoxdur. Bu hərəkət də üzdən iraqlıqdır. Özünüzə yaxşı baxın, görüşərik, hələlik.